Yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi, həmçinin qəzaların qarşısının alınması barələrində tərtib olunan inzibati protokollar üzrə təyin edilən vaxtı keçmiş cərimələrin sürücülər tərəfindən ödənilməsini təmin etmək məqsədi ilə Baş Dövlət Yol Polis İdarəsi, Bakı Şəhər Dövlət Yol Polis İdarəsi, eləcə də Şəhər Rayon Yol Polisi Şöbə və Bölmələri tərəfindən profilaktik tədbirlər davam etdirilir. Yoxlamaların nəticələri göstərir ki, yollarda dəfələrlə dəhşətli qəzaların, ağır cəzaların şahidinə çevrilən sükan sahibləri və piyadalar bundan heç də nəticə çıxarmır. Cərimələnib, məsuliyyətdən boyun qaçıranlar da az olmayıb. Yasamal rayonu polis idarəsi Dövlət Yol Polisi Şöbəsi əməkdaşları tərəfindən inzibati protokollar üzrə təyin edilən vaxtı keçmiş cərimələri ödəməyən sürücülərin aşkar edilməsi məqsədi ilə operativ qərargah yaradılıb və belə hərəkət iştirakçılarına qarşı mütəmadi olaraq reydlər təşkil edilir. Bu ödənilməyən cərimələrə qarşı mütəmadi reydlər keçiririk. 2 aydan artıq müddətə ödənilməyən cərimə borcları olan avtonəqət vasitələri tərəfimizdən saxlanılır. Mühafizə olunan duracaqları yerləşdirilir. Cərimə borcları ödənildikdən sonra avtomaşınlar duracaqdan buraxılır. Sürücülərə də xahişimiz ondan ibarətdir ki, mütəmadi öz cərimələrini nəzarətdə saxlasınlar. Bu ilin 8 ay ərzində Yasamal rayonu Dövlət Yol Polisi Şöbəsi əməkdaşları tərəfindən yol hərəkəti qaydalarını pozan sürücü və piyadalara qarşı ümumilikdə 18.791 inzibati protokol tərtib edilib. Həmçinin xüsusi texniki vasitələrin köməkliyi ilə qaydaları pozan 127.573 hərəkət iştirakçısı inzibati qaydada cərimələnib. Yanvar-avqust ayları ərzində 2.334 sürücü cərimələri vaxtında ödəmədiyi üçün avtomobilləri mühafizə olunan müvəqqəti duracağa yerləşdirilib. Sizə izah olunmaq qayda pozulmuşsa. Yaxınlaşın, müəllimin maşına əyləşin, duracağa təmin eləyin. Həmçinin Yasamal rayonu Dövlət Yol Polisi Şöbəsi əməkdaşları tərəfindən kobud qayda pozuntularına yol verən, avtomobili sərxoş vəziyyətdə idarə edən, sürücülük vəsiqəsində nəzərdə tutulan cərimə balı həddini keçən 812 sürücü barəsində tərtib edilən protokollar müvafiq qərar qəbul edilməsi üçün məhkəmələrə göndərilib. Bu sürücülərdən 237-sinin sürücülük hüququ məhdudlaşdırılıb. Sürücülər arasında aparılan profilaktik tədbirlər nəticəsində bu ilin ötən 8 ay ərzində rayon ərazisində ümumilikdə 22 qəza qeydə alınıb. Bu isə ötən ilin müvafiq dövrlə müqayisədə aşağı göstəricidir. Reydlər bundan sonra da mütəmadi olaraq davam etdiriləcək.